Çünki sə yanıma gəlirəm, müraciət eləyəsən, yoxsa özün eləyə bilərsən. Bax bu, bu, bu Biz məsələ e, ilə bağlı. Dəfələrlə tanışmışıq. Hər bir insanın nəfsi var, gözü var. Bu nəfs, göz başqadır, Roqiya başqadır. Nəfs, göz. Dio kömək. Nəyə? Bu yer digər e, nə? Bəd nəzərdən bu yerə var, sonra nə? Bəli, bəd bəd nəzərə qarşı Roqiya var, bəli. Yəni insanlar müxtəlifdir. Adam var məsələn, gözə inanmır. Allah, mən belə müsəlman tanıyıram. Özü təəccüblə bizə dedi ki, siz yəni gözdəyməyə inanırsınız? Ha, müsəlman deyəsə gözdəyməyə inanar. Yəni bu başa düşə bilmir söhbəti. Bu elə bilir ki, gözün olmasına inanmaq olmaz, nə bilmək bu kimi şeylər. Yəni bir şey ki, bir şeyin ki təsdiqini tap və sünnədə tapmaq olur sənin üzərinə və vacibdigə sən inanasan onun təsdiqinə onun təsirinə deməli sünnə dalalet edir ki, gözün təsiri var. Pis gözün, həsədkar gözün təsiri var. Məsələn, insanın gözü gözdəymə. Peyğəmbər (s.ə.s) buyurur ki, "Əl-aynu haqqun." Gözdəymə haqqdır. Yəni təsiri haqqdır. Yəni gözdəymədən insan halını dəyişə bilər. Xəstələnə bilər. Nəsə ola bilər gözdəymədən. Yəni gözdəymənin təsirini müsəlman inkar etməməlidir. Həmçinin sehrin təsirini, cadonun təsirini, həmçinin bu pis-pis şərq qüvvələri ki var, bunun təsirini, təsiri başqadır. Ruqya yolu ikinci söhbətdir. Yəni onu ruqeyə ilə müalicə etmək bu ikinci məsələdir. Lakin birinci məsələ budur ki, bunu ümumiyyətlə biz isbat edirik, var yoxsa yoxdur. Nəyin ruqeyədir? Deməli təsiri var ki, ruqeyədir. Düzdür? Və həmçinin sünnə dəlalət edir, Quran sünnə dəlalət edir və müşahidələr də göz qabağındadır. Yəni sehrdən insan xəstələnə bilər, ayrıla bilər, ər arvad ayrıla bilər, məsələn ata uşağından, uşaq atadan hətta o dərəcədə ki, insan qəbrə aparabilib. İnsan ona çağdı edirlər, Allah qorusun, sehr edirlər. İnsan məsələn ölür Allahın izni ilə. Yəni təsiri var. Lakin ruqya ikinci məsələdir. İnsan yolxandan sonra, isabet edəndən sonra o xəstəliyə, gözə isabet edəndən sonra nə kimi rəftar edir? Biz deyirik ki, şərqi müalicə edir, ruqya edir. Ruqya, ruqya, yəni Quran ayələri, yaxud zikirlər, yaxud dualar həmin xəstə adamə oxunur. Dualar, zikirlər Sünnədə varid olan ayələr, Quranda olan ayələr həmin xəstəyə oxunur. Ruqya budur. Aydındı? Lakin, eee, indi başqa cür təqdim ediblər insanlara. Məsələni qəlizləşdiriblər bir az. Nə məna da? Məsələn, bir gedəsən ruqya edim, hara gedəy? Nə bilim, e, e, Türkiyədədi. Ruqyədən. Sən demə ruqyədən Türkiyədədi. Qardaşım ruqyədən Türkiyədə nəyinir? Mən nəyinirəm Türkiyə gedim. Rukiya nə deməydi? Məsələn, Quran, hə, dedi axı, xəstəyə Quran ayələri zikirlər, dualar etmək. Yəni burada Quran ayələri oxuya, oxuya bilən yoxdur. Mən Quran oxuya bilmirəm, mən dua bilmirəm, mən zikir bilmirəm. Yaxud burada ona görə məsələni qalızlaşdırmaq, çətinləşdirmək olmaz. Hətta görürsən, insan məsələn neçə kilometr yol, 1000 kilometr yol qət edir, malını xərcləyir, gedir o həmin adamın yanına çatmaq üçün nə qədər pul xərcləyib? Və görür deyir ki, neçə ruqya eləyirsən, deyir ki, məsəl 5000-ə. Hədir, vay sən evimi yıxdın ki mənim. Ə Mən bilmirəm, xəstənin dərdini çəkim. Bilmirəm bu 5000 dərdini çəkim. Yəni bu hamısı məsələni qələizləşdiriblər. Məsələni problemli eliyiblər. Əslində çox həlli, əslində isə çox sadədir, yəni Quran oxumaq, zikirlər, ayələr. Biznesə çevirdilər. Biznes aydındır, biznes sonradan olub. Yəni qabaq belə şeylər yox idi. Qabaq belə şeylər yox idi. Ruqya, elhamdülillah bir adam Quran oxuyur. Və Allahla rabitəsi var, güclüdür. İhlas sahibidir, təqva sahibidir, yox. Bu Quran oxuyur və ərəb dilini bilir. Ərəb dilini bilib Quran oxuyanla ərəb dilini bilməyib Quran oxuyan fərqlidir. Bunu yadda saxlayın. Hə? Yoxsa yox. Ərəb dilini bilib imamın arxasında diyananla ərəb dilini bilməyib imamın arxasında diyanan namazda eynidir ən ideil, bu təhsür rəhətli hoşaldır deyici. Bu daha çox hoşaldır deyici, düzdür? Çünki tədəbbür etməyə bu yaxındır, sən yox. Ərəb dilini bilən tədəbbür etməyə daha yaxındır bilməyənlər. İndi bu, məsələn, orada insan biraz fəqih olsa, Quranda ayələr var, seçirsən. Ümumiyyətlə yol verilən ən böyük naqisliklərdən bu mövzuda mənim gördüyüm xüsusi ayələri təyin etmək idi. Baş ağrısı üçün ayə, belin ağrıyır falan ayə, əlin ağrıyır falan ayə, gözləyib falan ayə. Məsələn, ə, xəstəliyim var, falan xurəni falan. İnsanlar bu qədər cahildir, subhanallah. Məsələdə necə cahilliyi qapı açılıb. Başağlıqsu üçün ayə yoxdur. Quran ümumi likdə şəfafdır, düzdür? Deməli, Allah subhanahu wa taala buyurur, və nunəzzilu Minəl Qurani ma huwa shifaun wa rahmatun lil mu'minin. Biz bu Qurandan möminlərə şifa Qurandan. Baqara surəsi Qurandır, Quran Tövbe surəsi Qurandır, Əl-i İmran, Kəf, Sad, hə, İhsab, Secdəl, Luqman surəsi. Bunlar hamısı Qurandır. Sən Qurandan nə oxusan şifadır. Nə oxusan şifadır. Lakin sünnədə varid olub bəzi surələr ixtisaslaşıb quraysu muavvidatin ihlas İx, falakna surələri falakna surələri düzdür falakna surələri barəsində ixtisas gəlib yoxsa yox gəlib ki bu belə şeylər olanda bu surəni oxuyun Allahın rəsulu ə, sığınırdı Sürəsi. Fatiha surəsi Fatiha surəsi hədisdə varid olub Fatiha surəsi hədisdə varid ol Aqrep sancanda bir qön tayfon var Fatiha surəsini oxuyurlar orada Yəni Ümumilik latin bütün ağrılar ki var şəkər xəstəsinə ayrıcır oxu başqayı yoxdur xərçəcək xəstəsinə başqayı yoxdur qarın ağrısına belə hallar yoxdur özücün məsələni düzgün başa düşməməkdir bu bu məsələni düzgün başa düşməmək ümumilikdə Allahın kitabı şəfadır quran şəfadır quran lazımdır ki la büttü ki ihlasdır şəkildə tədəbbür edirsən xəstəyə vəssalam budur aydın dexi kimə axtarırsan Kim oxdur chim ki, baxırsan ki, güclüdür tekvada, güclüdür imanda. Yəni mənim imanımla onun imanı isticabə, Allahın cavab verməsi birdir. Baxırsan ki, Allah Subhanahu va taala kimlərə çox cavab verir. Yəni onun oxumasından, onun istəməsindən. Ona görə biz deyirik ki, övladım uşaq məsələn, uşaq deyirlər gecə məsəl narahat yatır. Uşaq ağlayır, ağlayandı. Ya xod nə sə toxunub uşağa, gözləyib uşağa, xüsusən uşaqlarda daha çox olur. Valideyin abid ibadat ehlidə yox, maşallah. Valideyin ruqeyədən axtarır. Allahu akbar. Valideyin ruqeyədən axtarmalıdır. Valideyin özü ruqeyət etməlidir. Niyə? Hardadır bunun sirri? Mənim uşağımı məndən kim çox sevirlər? Hə? Yə aydın da insanlardan Ya yəni, aydındır, e, valideynə gedirsə. <laughs> Valideynlə də gedirsə. Ata-anadan hə. He. Yəni heçcür razılaşmırsə məndən. Ata-anasından çox uşağı kim istəbilər? Heç kim istə bilməz. Mən getdim məsələn Rukiyadan çağırdım. O Rukiya idi, gəlib uşaq oxuyacaq. Orda oxuyan vaxtı o hər istiyi var, he? hər istiyi. Nəyə hər istiyi? Allahım buna tez şəfa ver, tez sağalsın, tez gəlsin özünə. Və ürəylə oxuyursan. O qıraqdan gələn valideyn, ata-ana kimi. Oxuya bilər yoxsa yox? Oxuya bilməz axı. Sən məni kimə övladımı isteyə bilmərsən heç vaxt. Aydındır. Deməli, awla muqaddam, awjab. Hansıdır? Ata-ananın? Oxum, özün oxumasıdır. Bundan da daha yaxşı hansıdır kim deyər? Özünün. Uşağın özü özünə oxuması. Latif biz burada nə axtarırıq? Uşaq 7 yaşındadır. 5 yaşındadır. Neynəsən uşaq? Oxu, oxuya bilmir. Artıq ən birinci valideyn. Lakin 15 yaşında, 16 yaşında, 14 yaşında, 10 yaşında, 11, 12 hansı ki uşaq oxuya bilir özünə, ən yaxşısı uşağın özünə özü özünə oxumasın. Özü özünə istədiyi xeyirdən daha çox insan xeyri istəyə bilər. Subhanallah. İnsan bəzi elə məqamlarda vəziyyətdə olur ki, bu qədər dar vəziyyətdədir ki, pis vəziyyətdədir ki, çətinlik ağzından dua Allah subhanə və təala cavab verir. Allah təala öz bəndələrini rəsfə eləmir. İsticab edir, cavab verir aydın dache. Ona görə e, Ruqya məsələsində baxın xülasə tutulqon. Ruqya məsələsində ə e, hədəf, məqsəd, qaya nədir? Bil, onu saxla, çərçivədən çıxartma. Ruqya nədir? Nəyə görə təşriq edilir? Haçan edilir? Niyə edilir? Hansı formada edilir? Vəssalam. Yəni bizim bu barədə dərslərimiz ətraflı təfsilatlı çoxdur deyə bu məqamda çox uzatmaq istəmirəm. Aydın oldu axı? Bismillah. Hə.